Avropa Parlamentinin erməni soyqırımının yüzlülüğü ilə bağlı soyqırım ifadəsini işlətməsi və soyqırımla bağlı tədbirlərin keçirilməsi, Avropa Parlamentinin üzvü olan dövlətlərə tövsiyə olunması çox ciddi bir qərar. Və bunu dedim ki, yəni bu proses artıq 100 ildir davam edir. Bilirsiniz ki, Kondarma erməni soyqırımının 100 illiyi qeyd olunmalı aprelin 24-də. Və bu problemi 100 illər ərzində qoruyub saxlayan, onu ayrı-ayrı dövlətlərin parlamentlərində qəbul etdirən, bu məsələlərdən Türkiyəyə, İslamına qarşı daim baskı kimi istifadə edən dünyada siyasi qüvvələr var. Və bu qüvvələr də zaman-zaman bu prosesdən öz istəklərini, öz siyasi məqsədləri üçün yararlanır. Bu məsələyə qədər birinci onu demək istəyirəm ki, yəni bu tarixi faktlar araşdırılmadan, 100 il üstündən keçdikdən sonra birdən-birə Avropa Parlamentinin bir qurumun bu məsələ ilə bağlı qərar qəbul edilməsi sırf siyasi xarakterli qərar. Yəni burada hansısa bir araşdırmadan, hansısa bir təhlildən, hansısa bir zərurətdən söhbət getmir. İkincisi, bu qərarın əslində qəbul olunmasının bir sıra nədənləri var. Əsas mən hesab edirəm, nədən ondan ibarətdir. Bugün İslamla Xristiyan dünyası arasında açıq etiraf olunmasa da çox ciddi bir problem yaşanır. Bu problemin mənası ondan ibarətdir ki, bugün İslam Avropaya inteqrasiya edibdir. Faktik olaraq son bu peyğəmbəri təhqir edən jurnalda baş verən proseslərdən sonra bəlli oldu ki, artıq İslam əvvəllər bunlar düşündüyü kimi Orta Şərqdə, Uzaq Şərqdə deyil, Avropanın içindədir. Yəni Avropanın öz vətəndaşları, Avropada doğulmuş, ölkədə doğulmuş insanlardır. O insanlar özlərinin dini etiqadlarının təhqir olunmasına dözür. Və bilirsiniz, bugün dünyada elə bir şərait yaranıb ki, kütləvi informasiya vasitələri də dünyadakı o beynəlxalq ünsuların böyük əksəriyyətdə bu xristiyan ölkələrinin bir növ nəzarət altındadır. İndi Avropada birdən-birə İslamın bu cür zühür eləməsi, bu cür özünə elə bir xristiyanlıqla bərabər bir din olması statusunu qəbul etdirməyə başlaması Avropalı düzənləyici, Avropanın quranlar tərəfindən həzm olunmur. Və burada da bilirsiniz ki, İslam dövlətinin klassik İslam anlayışından bir qədər fərqli, yəni demokratik, modern bir dövlət qurmuş ölkəsi Türkiyədir. Yəni İslamın demokratikləşmə istiqamətindəki önündə gedən, ən öndə gedən bir millət, bir toplum Türklərdir. Və indi bax, məsələnin indiki məqamında görürsünüz ki, Avropaya ən çox inteqrasiya olunmuşsa yenə Türkiyədir. Türkiyənin diaspora çox böyük şəkildə Avropa ölkələrində yaşayır, məsəl üçün Almaniyada və digər ölkələrdə. Və Türkiyə uzun müddət ki, Avropa İqtisadi Birliyinə üzv olmaq üçün müraciət edibdir. Türkiyə çoxsaylı şərtlər qoyulub qarşısında, Türkiyə bu şərtlərin demək olar hamısını ödəyibdir. Və bundan sonra da Avropa İqtisadi Birliyinə Türkiyənin tam üzvlüyündən yox, ondan hansısa əməkdaşlıq haqqında məsələ ortaya gəldi. Yəni, mən istəyirəm ki, bu məsələnin bugün bu cür qabardılması məhz İslamın, Türkiyənin Avropa bütün Avropa ilə bütünləşməsinin qarşısına almaq üçün olan tədbirlərdən biri, əsas istiqamətlərdən birisidir. Mən bunu bu cür yanaşıram. Və bugün də bunun baş verməsini mən təsadüfi hesab etmirəm. Bu əslində bugün dünyada gerçək baş verənlərdən diqqəti yayındırmaq üçün də bir vasitədir. Fikir verin, həmin Avropa Birliyinə daxil olan ölkələr, aparıcı ölkələr, ta ki, İslam ölkələrinə qarşı, Orta Şərqdə, Libyada, İraqda, Siriyada baş verənlərə qarşı heç bir münasibət bildirmir. Yəni, gerçək bugün soyqırım İslam ölkələrində baş verir. Bu soyqırımın arxasında da məhz o qərbin ideologları, qərbin dövlət maraqları, bəzən qərbin özü açıq şəkildə, məsələn, öz təyyarələrinlə, dinç yaşayış ərazilərini belə hərbi silahlar altında bombalamaqla davam etdirir. Faktiki ki, bu günümüzdə baş verən gerçək soyqırımdan diqqəti yayındırmaq üçün 100 il qabaq olmamış bir hadisəni Türklüyün, İslamçılığın, Müsəlmançılığın əyrinə yazmaq bir prosesidir. Həmin 100 il öncə də fikir versək, görünür ki, yenə həmin 100 il öncədəki o Birinci Dünya Savaşında da tərəflər məhz bugün bu soyqırım iddiasını ortaya atan ölkələr idi və onlar idi əsasən dünyanın həmin dövrdə çarxlaşdıran ölkələr. Onlar idi Türkiyənin içindən də erməniləri qızışdırıb Türk dövlətinə arxadan zərbə vurmağa çalışırlar və bunun nəticəsində təbii ki, Türk dövləti özünü qorumaq üçün 500 illik imperiya təbii ki, özünü qorumaq məqsədində bu üsyanları yatırtmalı idi və lazımı tədbirlər də görməli idi.
Məhz, bax, 3-dən 100 il keçəndən sonra bu məsələlərin gündəmə gəlməsi göstərir ki, yəni Avropanın əvvəlki siyasəti, həm siyasətdən bir məkirlik, həm də faktik olaraq günah və günahkarın yerini dəyişik salmaq prosesində davam edir. Bu anlamda mən hesab edirəm ki, bu məsələlərdə həm Türkiyənin, həm Azərbaycanın, həm Türklüyün, həm İslam dünyasının bu məsələlərlə bağlı çox düşünülmüş, ağlı şəkildə, bir və bərabərli şəkildə prosesləri müzakirə eləməsi, adekvat cavablar verməsi zəruridir. Yəni, mən hesab edirəm ki, bu, dediyim kimi, bu aparılan siyasəti, bu yalnız ermənilərlə bağlı məsələ deyil. Yəni, yüz illərlə bir prosesi tutaq ki, Amerikanın ştatlarında bir-bir şəhər sovetlərində və yerlərində soyqırımın tanınması haqlarının aparılması, ayrı-ayrı yerlərində bunlara abidələrin qoyulması, sonradan Fransa və digər bütün ölkələrdə soyqırıma görə böyük bir təbliğat kampanya aparılması, bu proses yüz il davam edir. Yəni, ermənilərin tək başına prosesini aparmaq imkanları var və əgər qərbin özünə lazım olmasa, dövlətə özünə lazım olmasa, ermənilərin bu siyasət onların daxilində aparılmasına heç nöqtə qədər imkan verilməlidir. Mən deyim, fikrimcə bu proses belə bir prosesdir. Təəssüf ki, bu prosesin önlənməsi üçün, bu prosesin təsirinin azaldılması üçün də Türkiyə hələlik yetərincə düşünülmüş adımlar atılır, nə də tutaq ki, Azərbaycan tərəfi bu məsələlərdə Xocalı ilə baş verən proseslər, ərazimizin işğalı ilə bağlı baş verənlər, yəni ermənilərin indiki günümüzdə, bu günlərdə bir qəsbkar, bir təcavüzkar olduğu bir dönəmdə ermənilərin qurban kimi, təcavüzə məruz qalan kimi 100 ildən sonra tanıdılması prosesi də tamamilə real gerçəkliyin tərsinə göstərilməsi bir prosesdir. Mən söyləyəm, bu məsələdən onun gün Azərbaycanın da üzərində böyük bir yük düşür. Dünya birliyinə, Avropa ölkələrinə, digər ölkələrinə bu məsələləri istənilən auditoriyada tartışmaq lazımdır. Yəni, bizim yanaşmamızda Azərbaycan mən hesab edirəm ki, bir qədər səhvlər var, səhv nədən ibarətdir? Biz güya həqiqətləri dünyaya çatdırmaq istəyirik, Azərbaycanla bağlı həqiqətləri. Güya belə fikirləşir ki, onlar bilmirlər, onlar bilsələr nə baş verir, baş verir. Qətiyyən elə deyil. O dövlətlər nəinki bu proseslərə baş verir, bu prosesləri ideologlar, arxasında dayananlar, ona güc verənlər, onu rəsmini dizən, layihələşdirənlər həmin ölkələr. Həmin ölkələr ki, ayar deyir ki, onlarda hansı şəkildə yerləşmək olan, həmin orada necə siyasi təsir vasitəsində, iqtisadi təsir vasitəsində, hərbi təsir vasitəsində çevrilmək olan bu proseslər illərlə işlənilmiş xəritələr əsasında, layihələr əsasında aparılır. Yəni bizim olaraq onu təzədən yox, bu, nə cür deyim, belə olmayıb, belə olur kimi anlayışdan yanaşmamı qətiyyəm də olur. Sözü biz öz haqlarımız, yuxularımız uğrunda daha əzimli, daha savadlı şəkildə, daha səbatlı şəkildə müsaqlarımızı müdafiə etməyin yollarını öyrənməliyik. Onlarla, onların da və bizim də maraqlarımıza uyğun əməkdaşlıq müstəvilərini tapmaq, əməkdaşlıq müstəvilərini də fəaliyyət göstərməliyik. Məsəl üçün, mən hesab edirəm ki, bugün Azərbaycanın Avropanın enerji təsisatında Rusiya alternativ bir məkan kimi istifadə olunması projeləri ortadadır. Amerikada, Avropanın aralı. Bu məsələlərdə Azərbaycan tərəfi qəti şəkildə bir mənalı çəkir. Azərbaycanın, Türklüyün, Türklüyün və bölüm ortaya qoyulmaq. Demək, mən sənə maddi tərəfdaş kimi lazımam, sənə qaz və digər ehtiyaclarının ödənilməsini lazımam, sənin Xəzərə çıxışında mən zona roluna oynayırım. Ancaq mənim haqq hüquqlarım gəlində əzəm başlayırsam, tamam başqa bir meymundur. Belə bir yanaşma olmaz. Bu, sərt şəkildə hesab edirəm ki, görsəklər ortaya qoymalı. Yəni, bir daha təkrar edirəm ki, dünya hər şeyi yaxşı bilir, hər şeyi. O, bilməyən adamlar, təşkilə ki, filan yerdə bir şəhərdə gəzdi, Azərbaycanın filan məsələsindən bağlıdır. O adamların necə siyasət təsiri var, kimdir ki, yəni niyə siyasətini? Tutaq ki, Amerikan idarə edənlər Azərbaycanla baş verdiyini çox gözəl bilirlər. Fransa idarə edənlər Azərbaycanla baş verdiyini çox gözəl bilirlər. Almaniya idarə edənlər Azərbaycanla baş verdiyini bizdən də bəlkə yaxşı bilirlər. Ona görə istəyirəm ki, bu məsələ Azərbaycanın haqq və hüquqları uğrunda, Azərbaycanın gəlib çıxarları uğrunda daha dişli, daha düşünülmüş bir siyasət aparılmalı. Azərbaycanın bugün bu məsələlərlə bağlı Avropanın institutlarında gedib məsələləri qaldırıb, bunu real müstəvi də ən azı Türkiyə Azərbaycana qarşı baskıları önləmək üçün, istifadə eləmək üçün bugünkü təkcə Azərbaycan parlamenti, bugünkü Azərbaycan hakimiyyəti tamamilə yetərsizdir. Niyə parlamentdə hamıdır, niyə bilir ki, bunlar saxta yolla düşmüş adamlardır, bunların hamısı ləbbeh deyən adamlardır, çoxsunun beyni, intellekti, qabiliyyəti,
onu çatdırmağa təbii imkanlar belə yoxdur. Məsələn, Avropa Parlamentinə təqdim Azərbaycanlılar hansı gedib tutaq ki, Avropanın indiki siyasətini təhlil edir, bunların yürütdüyü siyasət Azərbaycanın yeri və Azərbaycanın Azərbaycana lazım olan detallar, detallı şəkildə açıqlayıb mövqe qoyarlar ortaya. Yox dedilər. Və ona görə həmin insanların hamısının saxta yolunda Azərbaycanın bir avtoritar rejimdən törmə təşkilatlar olduğuna görə onlara həmin hörmət də yoxdur. Nə intellekt yoxdur, nə də zəruri hörmət yox. Bu baxımdan mesela proseslərin aparılması bir qədər çətindir. Qaldı o qeyri-hökumət təşkilatlarının hökumətin yardımıyla tutaq ki, orada burada Xucalı panelləri təşkil edilməsi, orada da özlərinin buradan qohum əqrəbələrinin 5-10 nəfər gedib ki, orada tutaq İstanbulda şəkil çəkdirməyə nə əhəmiyyəti var? Elə deyim. Yəni, mütləq oraya gedirsənsə, burada bu cəmiyyətin diqqətini cəlb edirsən. O cəmiyyətlərdə bu keçirilməlidir ki, o cəmiyyətlərin rəyini sən dəyişə bilərsən və o sənlə əməkdaşlıqda maraqlıdır. Və tutaq ki, o sabah Xocalı ilə bağlı müəyyən fikirlər söyləməyin öz maraqlarını. Bunları uzlaşdırılması üçün açıqlayayım biraz imkanını, biraz salatlı, biraz da intellektli bir yanaşıma, düşüncə ehtiyac var. Bu hakimiyyətin mənə açıqlayan kadrlar çox azdır, həddən artıq azdır. Təbii ki, bu hakimiyyət cəmiyyətin resurslarına da bu məsələlərdən siyasi paralel qətiyyən istifadə eləmir. Onlar görürsünüz ki, məsəl üçün, vaxtilə sir vaxtında sirarı söhbətində seçilən, siyahı ilə seçilmiş deputatların bir qismi orada tutaq ki, erməni deputatların ağzını, şalının ucunu düymə ilə bağlamaq qədər səviyyəyə düşmüşdür. Bu yine yeni həmin səviyyədir. Yəni, Avropa Parlamentində ona biraz düzdür, şal geyimlər indi, bəlkə şallarını yayarında haramsa bağlı indi, bu şəkildə bir şeydir. Mən hesab edirəm ki, Azərbaycan tərəfi məsələlərdə düşünülmüş, sistemli şəkildə. Həm Qarabağ probleminə bağlı, həm Xocalı məsələsindən bağlı, həm Azərbaycanın dünya tanınmasından bağlı, Azərbaycan haqlıqlarına bağlı bir aydın konsepsiya ortaya qoyulmaq. Bu yoxdur. Azərbaycan bu təhlil olunmur. Azərbaycan televiziyalarında, Azərbaycan tutaqlı konferanslarında bu məsələləri cəmiyyətin bütün düşünə bilən təbəqəsinin iştirakinlə heç müzakirə eləmək mümkündür. Bugün belə bir panellər Azərbaycanın özünə keçirmək mümkündür. Bir qeyri-hökumət təşkilatı səviyyəsində yığıb 5-10 nəfər adamın şəkil çəkdirmək məşğuldur. Azərbaycan televiziyalarında gündəlik o, nə cür deyək, cəmiyyəti bu ciddi problemlərdən yayındırmaq üçün şovlarla məşğuldur. Orada artistlərin bir-birinə söylənməsi və s. bu cür məsələlərlə gündəmini zəbt edilir. Hesab edirəm ki, Azərbaycan cəmiyyətinin bu məsələlərlə münasibəti tamamilə yetərsiz. Və bu istiqamətdə ciddi, fərqli, düşünülmüş, planlaşdırılmış, müzakirə olunan, hər dəfə nəticələri təhlil olunan bir siyasət aparılır. Bu siyasət yoxdur.